Cənab Prezident, müsahibəyə vaxt ayırdığınız və bizi qəbul etdiyiniz üçün sizə minnətdarlığımı bildirirəm və bunu biz Azərbaycan mətbuatına, mediasına sizin diqqətiniz kimi qəbul edirik. Təşəkkür edirəm. Sağ olun. Siz bilirsiniz ki, mən Azərbaycan mediasına həmişə böyük dəstək göstərmişəm. Mənim media nümayəndələri ilə çoxsaylı görüşlərim bunun əyani sübutudur və həmişə çalışmışam ki, öz işimlə medianın inkişafına dəstək verim. Şadam ki, Azərbaycan mediası bugün ölkəmizin həyatında önəmli rol oynayır. Deyə bilərəm ki, mən də öz işimdə mediadan gələn xəbərlərə istinad edirəm. Bəzi hallarda mediadan bir çox məsələləri öyrənirəm, dərhal reaksiya verirəm. Bu barədə mən bir neçə dəfə öz fikirlərimi bildirmişəm və hesab edirəm ki, gələcəkdə Azərbaycan mediası ölkəmizin həyatında bundan da böyük rol oynayacaqdır. Onu da bildirməliyəm ki, bəzən belə bir sual verilir ki, nə üçün prezident xarici mediaya daha çox müsahibə verir? Bunun iki səbəbi var. İstərdim ki, bu barədə də öz fikrimi bildirim. Azərbaycan mediası da bunu bilsin. Birincisi, bugün Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq xüsusi əhəmiyyət daşıyan bir məsələdir. Çünki bugün dünyada informasiya mübarizəsi gedir. Azərbaycana qarşı bir çox hallarda çox əsassız ittihamlar irəli sürülür. Qərəzli məlumatlar, saxta məlumatlar dərc edilir. Bunun məqsədi ölkəmizin imicinə zərbə vurmaq, ölkəmizi inkişaf, müstəqillik yolundan döndərmək və Azərbaycanı geridə qalmış ölkə kimi təqdim etməkdir. Ona görə xarici mediada bizim mövcudluğumuz, sözlərimizin çatdırılması xüsusi əhəmiyyət daşıyır. Yəni, bütün bu bizə qarşı aparılan təbliğatın qarşısında biz öz həqiqətlərimizi ortaya qoyuruq, Azərbaycanı müasir, güclü dövlət kimi tanıtdırırıq və ölkə haqqında həqiqətləri çatdırırıq. Bu birinci səbəbdir. İkinci səbəb ondan ibarətdir ki, mən hesab edirəm ki, ölkə daxilində gedən işlərlə bağlı müntəzəm olaraq öz fikirlərimi müxtəlif formatda bildirirəm. Mənim çıxışlarımın bir çoxu hesabat xarakterlidir. Nazirlər Kabinetinin müntəzəm olaraq keçirilmiş toplantılarda həm görülmüş işlərə qiymət verilir və ən önəmlisi görüləcək işlər haqqında danışılır. Regional inkişaf proqramlarının icrası ilə bağlı tədbirdə il ərzində görüləcək işlər haqqında çox aydın ifadələr ortaya qoyulur və beləliklə Azərbaycan vətəndaşları həm məndən eşidirlər ki, hansı işlər görülüb, harada biz uğurlara nail olmuşuq, harada hələ ki, həll olunmamış problemlər var, nöqsanlar var və eyni zamanda görüləcək işlərlə bağlı fikirlər ortaya qoyulur. Müntəzəm olaraq müxtəlif mövzularla bağlı öz fikirlərimi bildirirəm, çatdırıram. Yenə də deyirəm ki, bu həm hesabat xarakterli çıxışlardır, həm də ki, görüləcək işlər, istiqamətlər, istiqamət verici çıxışlardır. Ona görə bu məsələ ilə bağlı iki amil mövcuddur və istərdim ki, Azərbaycan mətbuatı bunu bilsin. Ancaq eyni zamanda bugünkü müsahibəmiz onu göstərir ki, mən həmişə Azərbaycan mətbuatına da açıq olmuşam, bundan sonra da belə olacaq. Təşəkkür edirəm, cənab prezident. Biz bunu hiss edirik, qiymətləndiririk və ümid edirik ki, bu ənənə davamlı olacaq. Azərbaycanda 2019-cu il islahatların yeni və daha geniş miqyasda dalğası ilə başlandı. Biz islahatların əhatə dairəsini və əsas hədəflərini mahiyyət etibarilə inqilabi adlandırırıq. Sizcə yanılmırıq ki? Mən hesab edirəm ki, siz düzgün təhlil apararaq belə bir qənaətə gəlmişsiniz. Doğrudan da 2019-cu ildən başlayaraq
bizim islahatlarımızın yeni mərhələsi başlayır. Bu da təbiidir. Çünki keçən il keçirilmiş prezident seçkilərində Azərbaycan xalqı mənə bir daha böyük etimad göstərib və mən bu seçkilərə islahatlar gündəliyi ilə getmişəm. Və təbii ki, keçən ilin ikinci yarısından başlayaraq islahatların dəqiqləşdirilməsi, müəyyən edilməsi və ardıcıllığı haqqında çox geniş işlər aparılırdı. Və ilin əvvəlindən yeni islahatlara start verildi. Onu da deməliyəm ki, Azərbaycanda islahatlar müntəzəm olaraq keçirilir və islahatların əsasını Ulu Öndər Heydər Əliyev 1993-cü ildə qoymuşdur. Məhz o ildən başlayaraq Azərbaycan sabitlik və inkişaf dövrünə qədəm qoymuşdur. Əgər o illəri biz xatırlasaq, görərik ki, ən böyük siyasi islahatlar məhz Heydər Əliyevin adı ilə bağlıdır. O, hakimiyyətə gələnə qədər Azərbaycanda senzura mövcud idi. Siz də o vaxt gənc jurnalist kimi bu senzura şəraitində fəaliyyət göstərirdiniz. Senzuranın ləğv edilməsi Heydər Əliyev tərəfindən aparılan çox ciddi islahat idi. Azərbaycana sərmayə qoyuluşunun, xarici sərmayə qoyuluşunun cəlb edilməsi işində çox böyük islahatlar aparıldı. Əsri müqaviləsi. Buna tayı bərabəri yox idi o vaxt postsovet məkanında. Məhz Heydər Əliyevin təşəbbüsü ilə bu islahatlar aparıldı. Torpaq islahatı. Hansı ki, bugün də onun qoyduğu yolla biz gedirik və Azərbaycanda fermerlər torpaq vergisi istisna olmaqla heç bir başqa vergi vermirlər. Bu, bilmirəm, dünyanın hansı ölkəsində buna oxşar mənzərə var. İqtisadi islahatlar aparılmışdır. 2003-cü ildən başlayaraq islahatların yeni mərhələsi başlandı və hesab edirəm ki, o vaxt ən böyük islahat regionların sosial-iqtisadi inkişafı dövlət proqramının qəbul edilməsi idi. Çünki bu proqram bizə imkan verdi ki, biz ölkəmizin müxtəlif istiqamətlər üzrə inkişaf strategiyamızı müəyyən edək və qısa müddət ərzində çox güclü infrastruktur bazasının yaradılması işində nəticələr əldə edək. Əgər o illəri xatırlayırsınızsa, o vaxt infrastruktur baxımından biz çox geridə idik. Elektrik enerjisi ilə böyük problemlər var idi. Fasilələr var idi. Saatlarla verilirdi elektrik enerjisi. Bugün Azərbaycan nəinki özünü təmin edir, eyni zamanda böyük həcmdə elektrik enerjisini ixrac edir. Bölgələrdə qaz təchizatı yox idi. Bakı şəhərində haradasa qaz təchizatı 50% səviyyəsində idi. Bugün ən ucqar rayonlara, hansılar ki, sovet vaxtında qazlaşdırılmamışdır, təbii qaz verilir və qazlaşmanın səviyyəsi 95% çatıb. İçməli su layihələrinin icrası böyük əhəmiyyət daşıyır, böyük sosial məsələdir. Cəmi 2003-cü ildə içməli su ilə təminat 20% idi, dayanıqlı içməli su ilə və keyfiyyətli içməli su ilə. Bugün bu 70% çatıb. Düzdür, 70% da bizi qan edə bilməz. Bakı şəhərində bu 80%-dən çoxdur. Ancaq bu, böyük bir islahat idi. Digər infrastruktur layihələri ilə bağlı, biz, məsəl üçün, bugün artıq bir neçə ildir ki, 5 milyon insana pulsuz tibbi müayinə xidməti göstəririk. Nəyə görə bu mümkün olub? Ona görə ki, son illərdə ölkəmizin hər bir yerində müasir xəstəxanalar, diaqnostika mərkəzləri yaradılıb. Yəni, bu imkan yaradılıb ki, biz indi bu imkandan istifadə edək. İqtisadi sahədə aparılmış islahatlar, ölkə iqtisadiyyatının şahələndirilməsi ilə bağlı islahatlar bax, bu yeni reallıqları ortaya qoydu. Biz birinci dəfə Dünya Bankının Doing Business hesabatına hardasa 2006-cı ilə düşmüşük və o vaxt bizim yerimiz hardasa 90-cı, 95 ya 96 idi. Bugün biz 25-ci yerdəyik. Bu ciddi islahatdır. Bu biznes mühitinin yaxşılaşdırılması istiqamətində, sərmayə qoyuluşu üçün yeni imkanların yaradılması istiqamətində inqilabi islahatdır. Baxın, biz bir çox inkişaf etmiş ölkələrdən öndəyik. Bu çox ciddi məsələdir. Ona görə islahatların bugünkü mərhələsi əvvəlki dövrlərdə aparılmış islahatların məntiqi nəticəsidir. Bugün isə
qarşımızda yeni vəzifələr durur, yeni çağırışlar dayanır, dünya dəyişir, dünyada gedən proseslər narahatlıq doğurur, beynəlxalq hüquq prinsipləri artıq belə görünür ki, o qədər də böyük rol oynamır. Ona görə hər bir ölkə çalışmalıdır ki, maksimum öz daxili resurslarına arxalansın. Əslində, biz bu siyasəti uzun illərdir ki, aparırdıq və əsas hədəf ondan ibarət idi ki, biz iqtisadi cəhətdən heç kimdən asılı olmayaq. Və iqtisadi müstəqilliyi əldə edəndən sonra biz, əlbəttə ki, öz siyasi addımlarımızı da daha inamlı atırıq və ölkəmizin maraqlarını daha da böyük dərəcədə qoruyuruq. Ona görə 2019-cu ildən başlayan islahatların əsas hədəfi Azərbaycanı müasir, inkişaf edən və gələcəkdə inkişaf etmiş ölkəyə çevirməkdir. Ölkədə mövcud olan nöqsanları aradan qaldırmaqdır. Vətəndaşları narahat edən problemləri tamamilə gündəlikdən çıxarmaqdır. İnsanların rifah halını yaxşılaşdırmaqdır. Daha güclü, qüdrətli dövlət qurmaqdır. Və bu istiqamətdə biz məqsədyönlü siyasət aparırıq, hər tərəfli siyasət aparırıq, həm beynəlxalq mövqələrimizi möhkəmləndiririk, regional əməkdaşlıq təşəbbüslərlə çıxış edirik. Bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrilib. Yəni, nəqliyyat mərkəzlərinin birinə yox, məhz nəqliyyat mərkəzinə çevrilib. Çünki şimal, canıb və şərq-qərb dəhlizləri ölkəmizin ərazisindən keçir və biz bu coğrafi vəziyyətdən çox səmərəli istifadə etdik, güclü infrastruktur yaratdıq. Şimal, canıb və şərq-qərb nəqliyyat dəhlizlərində ondan çox ölkə bugün əməkdaşlıq edir. Və bu iki layihədə tək bir ölkə, hansı ki iki layihədə iştirak edir, o da Azərbaycandır. Yəni, bugünkü reallıqlar, dünyada baş verən hadisələr, bölgəmizdə yaşanan hadisələr diktə edir ki, biz daha səmərəli iş aparmalıyıq və şəffaflıq əsas prinsip olmalıdır. Bax, deyə bilərəm ki, keçən il hazırlanan və bu il başlanan xüsusilə iqtisadi sahədə, sosial sahədə, kənd təsərrüfatı sahəsində aparılan islahatlar bizə imkan verir ki, biz əlavə maliyyə resursları əldə edək. Siz bilirsiniz ki, bu yaxınlarda minimum əmək haqqının qaldırılması ilə bağlı çox ciddi addım atılmışdır. Digər sosial yönümlü addımlar atılmışdır. Nəyin hesabına biz buna nail ola bilmişik? Ona görə ki, bu il, ilin birinci ayında biz əlavə gəlirlər əldə etdik. Məhz gəlirlər şəffaflı hesabına, düzgün yanaşma hesabına əldə olundu və bu gəlirlər bizə imkan verdi ki, bizə əlavə resurs yarandı, maliyyə resurs yarandı və bu maliyyə resursu biz müxtəlif istiqamətlərə yönəldə bilərdik. Rezervlərin artırılmasına, infrastruktur layihələrinin icrasına. Amma mən qərar verdim ki, bu əlavə əldə edilmiş maliyyə resursları ilk növbədə vətəndaşların rifah halının yaxşılaşmasına yönəlməlidir. Bunu da biz etdik və bundan sonra da güclü sosial siyasət bizim gündəliyimizdə ən vacib, ən ümumdə məsələlərdən biri olaraq qalacaqdır. Şəhid ailələri, təqaüdçülər, az təminatlı ailələr, yığcam şəkildə desə islahatların mərkəzində sadə azərbaycanlılar dayanır və özü də mən burada heç də yalnız şəhidlərə verilən bir dəfəlik müavinatları, minimum əmək haqqının artırılmasını, tutaq ki, təqaüdlərin artırılmasını yalnız nəzərdə tutmuram. Mənə gəlir ki, söhbət daha dərin, daha böyük mətləbdən gedir. Söhbət vətəndaş-dövlət təmasının yeni formatına keçiddən gedir. Tamamilə haqlısınız. Əlbəttə ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Mən dəfələrlə bu barədə öz fikirlərimi bildirmişəm və bizim atdığımız addımlar dediklərimi sübut edir. Və bizim imkanlarımız artdıqca ilk növbədə bugün hələ də ağır vəziyyətdə, çətin şəraitdə yaşayan insanların yaşayış səviyyəsini yaxşılaşdırmaq üçün
nəzərdə tutulur. Və bu istiqamətdə son illər çox böyük işlər görülmüşdür. Baxın, 100-dən çox köçkünlər üçün şəhərcik tikilmişdir. Yəni, mən bilmirəm, hansı başqa ölkədə buna rast gəlinir. Mən bilirəm ki, bu məsələ ilə məşğul olan beynəlxalq təşkilatlar həmişə Azərbaycanı nümunə kimi göstərirlər. Şəhid ailələri, Qarabağ əlilləri üçün 6500-dən çox mənzil verilmişdir. Mən eşitməmişəm, hansı ölkədə bu qədər, bu kateqoriyadan olan insanlara dəstək göstərilir. Şəhid vərəsələrinə bir dəfəli maddi yardım 11.000 manat məbləğində verilmişdir. Bu da dünya praktikasında analoğu olmayan bir yanaşmadır. Yəni, bütün bunlar bizim niyyətimizi göstərir, bizim siyasətimizi göstərir. Onu göstərir ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır, onun marağıdır, maraqlarıdır, onun rifahıdır. Və eyni zamanda, dediyiniz kimi, bu yanaşma da böyük yanaşmanın tərkib hissəsidir. Dövlət-vətəndaş münasibətləri. Və hesab edirəm ki, bu münasibətlər Azərbaycanda sağlam zəmində qurulub. Vətəndaş bugün bilir ki, dövlət güclü olarsa, onun da həyatı təhlükəsiz olar, risksiz olar, rahat olar və ildən ilə artan maddi rifah daha da çoxalar. Eyni zamanda Azərbaycan vətəndaşı çox yaxşı bilir ki, biz hələ müstəqilimizin ilk illərindəyik. Cəmi 27 yaşı var bizim müstəqilimizin. Ona görə hər bir vətəndaş öz işi ilə, əməyi ilə, dövlətə olan sədaqəti ilə dövlət müstəqilini möhkəmləndirməlidir. Və bu sahədə hesab edirəm ki, Azərbaycan da nümunəvi bir ölkədir. Çünki Azərbaycanda vətənpərvərlik hissləri, dövlətçiyə olan bağlılıq çox yüksək səviyyədədir. Ona görə vətəndaş dövlət qarşısında öz vəzifə borcunu yerinə yetirir və yetirməlidir. Eyni zamanda dövlət də həmişə vətəndaşın yanında olmalıdır. Yəni, bizim prinsiplərimiz bundan ibarətdir. Və ən ağır vəziyyətdə olan vətəndaşın yanında olmalıdır. Bax, gətirdiyim misallar buna əyani sübutdur. Bütün çətin anlarda dövlət vətəndaşın yanındadır. Təbii fəlakət baş verdiyi zaman dövlət vətəndaşın yanındadır. İndi bu yaxınlarda Şamaxıda zəlzələ baş verir. İlk növbədə dövlət qurumları öz dəstəyini mənim göstərişimlə, tapışırımla göstərirlər və göstərəcəklər. Bundan əvvəl də bundan daha böyük zəlzələ olmuşdur şimal-qərb bölgəsində, daşqın olmuşdur, minlərlə sakin, evsiz, eşiksiz qalmışdır. İnkişaf etmiş ölkələrdə belə olan hallarda nə baş verir? Vətəndaş, hansı ki öz evini sığortalayıb, gedir sığorta şirkətindən uzun prosesdən sonra pulunu alır, əgər ala bilsə, və ondan sonra o pulla özü üçün yeni ev tikir. Yəni, aylarla, bəlkə də illərlə yəni, vətəndaş öz məişət problemini həll edə bilmir. Azərbaycanda nələr baş verir? Dərhal bütün dövlət qurumları səfərbər olunur, dövlət maliyyə vəsait ayırır və dövlət xətti ilə evini itirmiş vətəndaşa ev tikilir. Yəni, hansı başqa ölkədə bu var? Bunu deməklə, mən sadəcə olaraq yəni, övmək istəmirəm, həqiqətləri demək istəyirəm. Dövlət-vətəndaş münasibətləri sağlam zəmində qurulub. Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə Azərbaycan dövləti onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq. 92 yaşlı Saray nənə ilə görüşdük, elə Şamaxıya gedəndə. Baş çəkdik və deyim, cənab prezident, bu saatda sizinlə görüşün təəssüratlar altındadır. Saray nənəni xatırlatdınız. Saray nənə, hesab edirəm ki, Azərbaycan qadının ən yüksək keyfiyyətlərini özündə təcəssüm etdirir. Saray nənə kimi nənələr, analar bizim milli mənəvi dəyərlərimizi əsrlər boyu qoruyan insanlar olubdur. Və hər bir Azərbaycan qadını
saray nənəyə oxşamaq istəyir. Məncə bu belədir. Çünki baxın, evi dağılmış 92 yaşında bir yaşlı bir qadın, amma nə qədər bunda bu adamda nikbinlik var. Nə qədər saray nənədə inan var ki, dövlət onun yanında olacaq. Mən sözün düzü Şamaxıya gedəndə bilmirdim ki, saray nənə ilə rastlaşacağım. Mən gedirdim, zəlzələdən ziyan çəkmiş evlərə baxırdım və oradakı vəziyyətlə tanış olurdum və saray nənəni görəndə mən bir də gördüm ki, nə qədər Azərbaycan xalqı böyük xalqdır. Nə qədər biz öz xalqımızla fəxr edə bilərik. Ən ağır vəziyyətdə, evi uçub. İndi sözün düzü, yəqin ki, bilmirdi ki, kimsə gələcək bunun köməyinə, gəlməyəcək. Bunun evini təmir olunacaq, olunmayacaq, yeni ev tikiləcək yoxsa yox. Amma nə qədər bu insanda inam var, nikbinlik var, xeyrxahlıq var. Saray nənə kimi nənələr Azərbaycan xalqının əyilməz ruhunu təcəssüm etdirir. Və biz əsrlər boyu bir xalq kimi, bir millət kimi, inkişaf edən millət kimi yaşayan bir xalq, bax, saray nənə kimi nənələrə borcluyuq. Ona görə bu görüş məndə də çox böyük təsirat, böyük bir iz buraxdı və ümid edirəm ki, tezliklə saray nənə ilə bir də görüşəcəm və onun yeni evinin açarını ona təqdim edəcəm. Biz artıq məzmunca yeni bir Azərbaycanda yaşadığımızdan fərqindəyik. Xeyli köhnə vərdişlər var idi ki, onlardan qurtulmuşuq. Asan xidmətin təsiri ilə başlanan yeni həyat tərzinə, müasir, halal, şəffaf dövlətdə yaşamağa artıq öyrəşmişik. Və islahatların yeni qanadı da bizdən təfəkkür modelimizi tamam dəyişməyi tələb edir. Yəni, köhnə təfəkkür artıq bugünkü Azərbaycana yaramır. Son nəticədə hədəfiniz nədir? Əlbəttə ki, bugünkü Azərbaycan əvvəlki Azərbaycandan çox fərqlənir. Bugünkü Azərbaycan müasir dövlət kimi özünü artıq təsdiqləyib. Və ölkədə aparılan islahatlar bizim niyyətimizi, siyasətimizi əks etdirir. Siz asan xidməti yada saldınız. Asan xidmət əslində ictimai xidmətlər sahəsində böyük bir inqilabdır. Asan xidmətin əhəmiyyətini bəlkə də bugün biz tam dərk eləmirik. Yəni, bu sadəcə olaraq vətəndaşlara gözəl, rahat xidmət mərkəzi deyil. Bu, böyük dərəcədə insanlarda böyük dəyişikliklərə gətirib çıxardı. Asan xidmətin yaradılması mənim təşəbbüsümlə həyata keçirildi. Ancaq onu da bildirməliyəm ki, orada çalışan gənclər, onlar asan xidməti çox böyük dərəcədə inkişaf etdirdilər, zənginləşdirdilər. Yeni kreativ ideyaları ilə asan xidməti doğrudan da unikal bir ictimai xidmət mərkəzinə çevirdilər. Hər bir yeni mərkəzə mən gedəndə, yəni 15 mərkəzin açılışının hər birində mən olmuşam, hər bir yeni mərkəzdə edilən təqdimatlarda hansısa bir yenilik var. Yəni, bunu göstərir ki, orada çalışan insanlar onların mütləq əksəriyyəti, gənclərdir, çox böyük həvəslə, böyük sevgi ilə bunu edirlər. Onlarda böyük entuziazm var. Onlar istəyirlər ki, ölkəmizdə işlər daha yaxşı geçsin. İstəyirlər ki, öz tövbəsini versinlər. Yəni, asan xidmət çox geniş bir müsbət təşəbbüsün təzahürüdür. Və orada işləyən gənclər, onlar bizim gələcəyimizdir. Asan xidmətdə korrupsiya sıfırdır, rüşvətxorluq sıfır, köbutluq sıfır, bürokratiya sıfır. Yəni, bu mümkündür. Bunu biz özümüz eləmişik. Heç bir hansısa xarici təşkilat bunu bizə tövsiyə etməmişdir. Qərar da bizim, icraçılar da Azərbaycan vətəndaşlarıdır, gənclərdir və nəticəni də Azərbaycan vətəndaşları görür. Ona görə ictimai davranış sahəsində bu inqilabdır.
ictimai xidmətlər sahəsində, məmur vətəndaş münasibətlərində. İndi sir deyil ki, asan xidmətə qədər hər hansı bir arayışı almaq üçün nə qədər böyük əziyyət çəkirdi bizim vətəndaşlar. Günlərlə, bəlkə həftələrlə vaxt itirirdilər. Digər xoşa gəlməz hallarla üzləşirdilər. İndi biz bunu bacardıq, bu artıq keçmişdə qaldı. Asan xidmətdə təlim keçmiş 17 min könüllü, onlar tam yeni təfəkkürlü bir insanlardır. Onların amalı vətəndaşlara xidmət etmək, öyüdə təmənnasız. Və gələcəkdə bu könüllülər, artıq onların bir çoxu müxtəlif təşkilatlarda işləyirlər. Onlar artıq vətəndaşlarla təmasda tam yeni bir mövqe nümayiş etdirəcəklər. Tam yeni bir yanaşma nümayiş etdirəcəklər. Mən demişəm ki, hər bir dövlət məmuru vətəndaşların xidmətçisidir. Prezidentdən tutmuş, aşağı səviyyəli məmura gəlir. Asan könülləri, bax, bu prinsiplərlə yaşayırlar. Ona görə bu böyük bir hərəkətdir və məhz buna görə bu il 5 yeni asan xidmət mərkəzi açılacaq. Və bu asan xidmət mərkəzlərində xidmətlərin sayı da gündən günə artır. 200-dən çox xidmət göstərilir və əlbəttə ki, bu çox qürur verici bir məsələdir. O ki, qaldı sualınıza ki, hədəfimiz nədir? Hədəfimiz qüdrətli, müasir dövlət qurmaqdır. Hədəfimiz xoşa gəlməz hallarla bağlı siyasətimizi bundan sonra da aparmaqdır. Və burada mübarizənin bir neçə istiqaməti var. Həm inzibati yollar, həm də institusional, yəni sistem xarakterli islahatlar. İndi asan xidmət elə qurulubdur ki, indi artıq bu sistem müstəqil formada yaşayır və orada gələcəkdə çalışacaq istənilən vətəndaşlar bax, bu prinsiplərə əməl edəcəklər. Əsas məsələ bundadır. Hədəf bundadır. Güclü dövlət qurmaq, müasir dövlət qurmaq ki, vətəndaşlar özlərini rahat hiss eləsinlər və dövlət məmurları vətəndaşlara təmənnasız və sədaqətlə xidmət etsinlər. Cənab Prezident 1992-ci ildə Əbülfəz Elçipi haqqında belə bir söz demişdi. Zəif prezident, əli boş komandan. Mənim qarşımda indi güclü prezident və gerçək ali baş komandan var və elə bilirəm ki, buradan da Dağlıq Qarabağ ətrafındakı vəziyyət mövzusuna keçək. Həm də ona görə ki, bizim ortada 2016-cı ilin aprel rəşadəti var, 2018-ci ildə Naxçıvan uğurları var və elə gizlətməyik, 2019-cu ildən də uğurlar gözləyənlərimiz var içimdən daxil. Nəyə əsaslanırıq? Bilirsiniz, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mən dəfələrlə fikirlərimi bildirmişəm və bir də demək istəyirəm ki, tam əminəm ki, əgər müstəqilliyimizin ilk illərində Heydər Əliyev Azərbaycan prezidenti olsaydı, heç vaxt torpaqlarımız işğal altına düşməzdi. Bu, tam əminliklə bunu deyirəm. Əfsuslar olsun ki, o vaxt Azərbaycana rəhbərlik etmiş şəxslər öz məsuliyyətini dərk edə bilməmişlər, ölkəmizin maraqlarını qoruya bilməmişlər və xüsusilə 1992-ci ildə baş vermiş çevriliş nəticəsində hakimiyyətə gəlmiş Axıçı Müsavat cütlüyü və onun xəyanətkar siyasəti bax, işğalı şərtləndirən əsas amil olmuşdur. O vaxt hakimiyyət uğrunda mübarizə gedirdi və çevriliş ərəfəsində Şuşa və Laçın işğal altına düşmüşdü və çevrilişdən bir il keçmədən 93-cü ilin aprel ayında Kəlbəcər işğal altına düşmüşdü və beləliklə Dağlı Qarabağla Ermənistan arasında coğrafi əlaqə yaradıldı. Heydər Əliyev heç vaxt buna imkan verməzdi. Çünki onun siyasəti, onun qətiyyəti, xalqa ona olan inamı heç vaxt imkan verə bilməzdi ki, bizim torpaqlarımız işğal altına düşsün. Və Dağlı Qarabağ münaqişəsi və torpaqlarımızın işğalı 1 milyondan artıq qaçqın köçkünün ağır vəziyyəti Axıçı Müsavat cütlüyünün ağır mirasıdır.
Bugün Azərbaycan həm danışıqlar masasında, həm döyüş meydanında üstünlük təşkil edir. Biz son illər ərzində münaqişənin həlli üçün güclü hüquqi baza yaratdıq. Bir çox mötəbər dünyanın aparıcı beynəlxalq təşkilatları münaqişə ilə bağlı həqiqəti əks etdirən, bizim mövqeyimizi dəstəkləyən qətnamələr qəbul etmişlər, qərarlar qəbul etmişlər. BMT Baş Assambleyası, ondan əvvəl Təhlükəsizlik Şurası, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, digər təşkilatlar, Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış tərəfdaşlıq prioritetləri sənədində ərazi bütövlüyümüz, suverenliyimiz, sərhədlərimizin toxunulmazlığı haqqında dəstək ifadə olunur. Yəni, bu münaqişə üçün hüquqi baza yaradır. Və hüquqi baza ondan ibarətdir ki, Dağlı Qarabağ və bunu biz hamımız yaxşı bilirik ki, Azərbaycanın ayrılmaz hissəsidir. Və münaqişənin həlli yalnız və yalnız ölkəmizin ərazi bütövlüyü çərçivəsində mümkündür. Eyni zamanda biz iqtisadi potensial yaradaraq güclü ordu potensialı da yaratmışıq. Və bugün Azərbaycan ordusu dünyada güclü ordular sırasındadır. Və bizim döyüş qabiliyyətimiz artır, imkanlarımız artır. Ən müasir texnika ilə biz ordumuzu təchiz edirik. Və aprel döyüşləri bizim gücümüzü göstərdi. Ən əlverişsiz hərbi mövqelərdən ək hücum əməliyyatı apararaq biz strateji yüksəkləri əldə etdik. Torpaqlarımızı işğalçılardan azad etdik. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarında Azərbaycan bayrağı bugün dalğalanır. Aprel döyüşləri bizim şanlı qələbəmizdir, tarixi qələbəmizdir. Mən Lələ Təpədə olanda orada Azərbaycan bayrağını görəndə qürur hissi keçirir. Hər bir Azərbaycan vətəndaşı qürur hissi keçirir. Bizim əskər və zabitlərimiz əsl qəhrəmanlıq göstərmişlər. Aprel döyüşləri tarixi hadisədir. Bu döyüşlər Ermənistanın uzun illər ərzində yaratdığı mifi tamamilə darmadağın edir. Yəni, onlar belə bir rəy formalaşdırmağa çalışırlar ki, güya onların ordusu güclüdür və yenilməzdir. Azərbaycan əskəri, zabiti göstərdi ki, kimin ordusu güclüdür, kimin ordusu yenilməzdir. O mif tamamilə dağıdıldı. Aprel döyüşləri milli ruhumuzu yüksəldi, zirvələrə qaldırdı. Ona görə bu hadisə bir də onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmayacaq. Aprel döyüşlərindən 2 il keçəndən sonra uğurlu Naxçıvan əməliyyatı keçirildi. O, taktiki baxımından bir fərqli əməliyyatı idi. Ancaq nəticə etibarı ilə çox uğurlu idi və bizə imkan verdi ki, strateji yüksəkləri, dağları tam nəzərətə götürək və bu dağlardan düşmənin strateji kommunikasiyalara nəzərət edək. Yəni, bütün bunlar ordumuzun qüdrətini, peşəkarlığını əks etdirən önəmli hadisələrdir və bütün bunlar onu göstərir ki, münaqişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Bildiyiniz kimi, Ermənistanın yeni hökuməti birinci mərhələdə çox ziddiyyətli bəyanatlar verirdi. Ki, Azərbaycan Ermənistanla yox, qondarma Dağlı Qarabağ Respublikasıyla danışıqlar aparmalıdır. Biz əlbəttə ki, bu ziddiyyətli və anlaşılmaz bəyanatları dərhal rədd etdik və o cümlədən vasitəçilər də əlbəttə ki, belə bir mövqe ilə razılaşa bilməzlər. Və öz prinsipial mövqeyimizdə qalaraq biz danışıqlar prosesində sadiqik və bugün danışıqlar Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri arasında aparılır. Artıq bir neçə round danışıqlar aparılıb və biz ümid edirik ki, bu danışıqların nəticəsi olacaqdır. Ona görə danışıqların aparılması əlbəttə ki, müsbət hal kimi qiymətləndirilə bilər. Bir də onu göstərir ki, Ermənistanın yeni rəhbərliyinin
ilk mərhələdə bəyan etdiyi prinsiplər tamamilə qəbul edilməzdir. Digər tərəfdən, mən həmişə demişəm ki, bugün dünyada güc amili ön plana çıxır. Baxın, dünyanın müxtəlif yerlərində beynəlxalq hüquq köbudcasına pozulur. Və əgər əvvəlki dövrlərdə bunu müəyyən formada gizlətmək istəyirlərsə, bugün heç buna da ehtiyac görmürlər. Kim güclüdür, o da haqlı. Prinsipi bugün dünyada hökm sürür. Bu yeni reallıqdır. Biz bu reallığa hazır olmalıyıq. Dünya dəyişir və bu dəyişikliyə biz hazır olmalıyıq. Xoşbəxtlikdən biz öz iqtisadi və hərbi gücümüzü uzun illərdir ki, artırırıq. Və sanki özümüzü bugünkü vəziyyətə hazırlayırdıq. Və bugün biz hazırıq. Ona görə güc amili həmişə gündəlikdə olub, olacaq. Nəinki bu bizim münaqişə ilə bağlı, bir çox başqa münaqişələrlə bağlı biz bunu görürük. Ona görə biz müxtəlif imkanlardan istifadə edəcəyik və Azərbaycanın ərazi bütövlüyünün bərpası bizim əsas vəzifəmizdir. Və Azərbaycan vətəndaşları bunu bilməlidirlər ki, bu hər bir vətəndaşın əsas vəzifəsidir, dövlətin əsas vəzifəsidir və bu istiqamət üzrə biz öz siyasətimizi bundan sonra da aparacaq. 90-cı illərdə yəqin ki, Azərbaycanı hətta turistin gözündən gizlətmək lazımdır ki, gəlib görməsinlər. Amma indi vəziyyət o dərəcədə dəyişib ki, gəlsinlər də, görsünlər də. Belə olanda kosmik kluba üzvlüyümüzün də təbii ki, əsası məntiqli olur. Təbii ki, Formula 1 yarışlarının Bakının küçələrində şütməsi də əsaslı olur. Bir zamanlar siz deyəndə ki, 5 ulduzlu, 7 ulduzlu otellər tikilməlidir Azərbaycanda. Bəlkə də bunlara biraz anlaşılmaz, hətta mümkün olmayan bir şey kimi baxırdılar. Amma bugün görürük ki, belə otellərin sayı azlıq eləyir, artırmaq lazımdır. Belə deyək, qonaqlarımızın ölkəmizə xoş gəlib səfa gətirməsinə ötürü daha nələri eləmək niyyətindədir, cənab prezident? Bizim turizm hər bir ölkə üçün çox önəmli bir sahədir. Elə ölkələr var ki, onların ümumi daxili məhsulunda əsas hissə turizmlə bağlıdır. Və biz də çalışırıq ki, Azərbaycanın turizm imkanlarını genişləndirək və bu istiqamətdə müxtəlif addımlar atırıq. İlk növbədə əlbəttə ki, infrastruktur yaradılmalıydı. Əgər infrastruktur yoxdursa, heç bir turist bura gəlməz. Və Azərbaycanda hal-hazırda 6 beynəlxalq havalimanı fəaliyyət göstərir. Gözəl yollar, dəmir yolları, xidmət infrastrukturu yaradılmalı idi, otellər, ictimai yerlər. Əlbəttə ki, hər bir turist üçün təhlükəsizlik məsələləri xüsusilə indiki zamanədə ön plandadır və Azərbaycan dünyanın bəlkə də ən təhlükəsiz ölkələrindən biridir. Xalqımızın qonaqpərvərliyi, gözəl iqlim, gözəl şərait, bütün bunlar turizmin inkişafı üçün əsas şərtlər idi ki, biz bunları yaratdıq. İkinci məsələ ondan ibarət idi ki, turistləri biz necə cəlb edək, necə Azərbaycanı dünyaya təqdim edək və burada xüsusi rol oynayan Azərbaycanda keçirilmiş beynəlxalq tədbirləridir. Avropa oyunları, 2015-ci ildə keçirilmiş Avropa oyunlarından sonra və 2016-cı ildə keçirilmiş Formula 1 birinci yarışından sonra Azərbaycana gələn turistlərin sayı 22% artdı. Yaxşı, nəyə görə bu vaxta qədər artmırdı? Bu vaxta qədər də biz turistləri cəlb etmək üçün səylər göstərirdik. Məhz Avropa oyunları və Formula 1 yarışı 22% turistlərin səviyyəsini qaldırdı. Ondan sonra İslam Həmirəli oyunları keçirilmişdir 2017-ci ildə və biz gördük ki, müsəlman ölkələrindən gələn turistlərin sayı kəskin artdı. Bəzi ölkələrdən 3-4 dəfə. Yəni, bu oyunların da çox böyük təsir oldu. 2017-ci ildə turistlərin sayı 20% artdı. Amma o 22%-in üstündə olan rəqəmdir. Təsəvvür edin, nə qədər? Deməli, keçən il 6% artdı. Artım böyük deyil, amma artıq baza yüksəkdir. Bu ilin yanvar ayında yenə də artır. Təkcə Formula 1 yarışı birbaşa ölkəmizə, ölkəmizin xidmət sektoruna haradasa $300 milyona yaxın
pulun daxil olmasına şərait yaratdı. Yarım milyard auditoriyası olan bu yarış əlbəttə ki, Azərbaycan üçün çox böyük fayda gətirir. 21 şəhərdə bu yarışlar keçirilir. Əgər bu yarışlar səmərəsizdirsə, əgər bu yarışlar iqtisadi itkilərə gətirirsə, bu inkişaf etmiş şəhərlərdə bu yarışlar keçirilərmi? Əlbəttə ki, yox. Biz bundan çox böyük xeyir götürürük xidmət sektoruna və Azərbaycanı dünyada tanıtmaq üçün bunun çox böyük əhəmiyyəti var. Turizm ixracın bir növüdür. Mən bir müqayisə gətirim sizin üçün. Keçən il kənd təsərrüfatı məhsullarının ixracından Azərbaycan turizmdən gələn vəsaitdən daha az vəsait əldə etdi. Yəni, turizm ixrac növüdür. 2 milyard dollar keçən il turizmdən Azərbaycana pul daxil oldu. Və bu pul vətəndaşlara, xidmət sektora, vergilərə və ümumi inkişafa xidmət göstərir. Ona görə biz qabaqçıl yəni ölkələrin təcrübəsini öyrənirik və çalışırıq ki, Azərbaycanda turizm sənayesi daha da sürətlə inkişaf etsin. Keçən il 2 milyon 800 min xarici qonaq gəlmişdi, bu il daha çox gələcək və bu bizim iqtisadi inkişafımızın çox önəmli istiqamətidir. Mən istəyirəm Azərbaycan gənclərinin gününə sorulmuş Respublika toplantısındakı çıxışınıza bir toxunaq. Ona görə ki, bu sadəcə çıxış deyildi, bu Azərbaycan gəncləri üçün dövlət başçısının elan elədiyi platforma idi. Ümumiyyətlə, kadr siyasətinizdə gənclərə verilən xüsusi önəm də diqqət mərkəzindədir. Bütün bunları nəzərə alaraq, sizin gənclərlə bağlı xəttinizi təxminən belə elan eləmək olarmı ki, müstəqil dövlət üçün sağlam, kreativ və güclü gənclik? Bəli, bu forum çox möhtəşəm bir tədbir idi. Orada toplaşmış 3500 gənc öz iradəsini göstərdi, dövlətə olan sədaqətini göstərdi və forum məndə çox böyük təsirat yaratdı, yəni çox böyük, gözəl təsirat bağışladı. Bir də gördüm ki, Azərbaycan gəncləri nə qədər dövlətə, vətənə sədaqətlidir, nə qədər cəsarətlidir, nə qədər biliklidir və gənclərin gələcəkdə, həyatda layiqli yerini tutması üçün bugün Azərbaycanda bütün şərait var. Gənclər üçün imkanlar açılır, gənclər dövlət işinə dəvət olunur. Mən göstəriş vermişəm ki, Azərbaycanın müxtəlif təşkilatları, dövlət qurumları, könülləri işə cəlb etsinlər. Yəni, təkcə Asanda yox, başqa qurumlarda indi aqrar könüllər təşkilatı yaradıldı. Hesab edirəm ki, bizim bütün dövlət təşkilatlarında könüllər fəaliyyət göstərməlidirlər, təcrübə almalıdırlar və özünü gələcəyə hazırlamalıdırlar. Mən çıxışda öz sözümü gənclərə dedim ki, əlbəttə ki, bilikli, savadlı olmalıdırlar. Çünki hər bir ölkənin inkişafı vətəndaşların intellektual səviyyəsindən asılıdır. Təbii sərvətlərdən yox, hansısa başqa qaynaqlardan yox, məhz intellektual səviyyəsindən. Baxın, inkişaf etmiş ölkələrin təcrübəsinə. Nəyin hesabına onlar inkişaf ediblər? Texnologiyalar, innovasiyalar, bilik savad. Ona görə Azərbaycan gəncləri də mütləq bilikli, savadlı olmalıdır. Eyni zamanda, mən forumda da bunu dedim, gənclərimiz milli ruhda tərbiyə almalıdır. Biz əsrlər boyu başqa ölkələrin, imperiyaların tərkibində yaşamışıq. Ancaq öz milli mənliyimizi qorumuşuq. Halbuki bu çətin idi. Nəyin hesabına? İlk növbədə ona görə ki, biz həmişə milli mənəvi dəyərlərə sadiq olmuşuq. Həmişə Azərbaycan dəyərlərini qorumuşuq. Ən əlverişsiz mühitdə bunu qorumuşuq. Əsrlər boyu, bugün də qorumalıyıq. Və bunu qoruyan nəsillərdir. Yaşlı nəsil, gənc nəsil. Bugün biz bunu qoruyuruq və Azərbaycan müstəqilin keşiyində durmuşuq. Xalqımızın milli maraqlarının keşiyində durmuşuq. Bax,
bugün yetişen gençler, onlar gelecekte eyni adımları atmalıdırlar. Bunu etmek için onlarda milli tefekkür olmalıdır, milli düşünce olmalıdır, milli ruh olmalıdır. Ve biz çalışırız ki bak gençleri bu istikamete biz yönlendirek ki onlar hemşe yani büyüyəndə həmişə Azərbaycan dövlət müstəqilliyinin keşiyində dursunlar. Ona görə hesab edirəm ki, bilik, savad, müasirlik, vətənpərvərlik, milli ruh, bax, gənclərimizin əsas prinsipləri gənclər üçün olmalıdır. Və mən şadam ki, Azərbaycan gəncləri məhz bu meyarlara cavab verir. Forumda sizin çıxışınızdan bir sitat gətirmək istəyirəm. Bu, mənə elə gəlir ki, yeni redaksiyada təqdimatı idi. Bəzən bizim xarici siyasətimizi tarazlaşdırılmış siyasət kimi qələmə verirlər. Ancaq mən hesab edirəm ki, bizim xarici siyasətimiz milli maraqlar üzərində qurulub. Bu bəyanatınızı, biraz açıqlamağınızı xahiş edirəm. Bəli, bu açıqlama təsadüfən verilmədi. Çünki yenə də deyirəm, bəzi xarici mətbu orqanlarında, ekspert cəmiyyətlərində belə bir fikir söylənilir ki, Azərbaycan balanslaşdırılmış, tarazlaşdırılmış siyasət aparır və elə bil ki, balans axtarır bu regionda. Bu belə deyil. Biz balans axtarmırıq. Biz sadəcə olaraq xarici siyasətimizlə öz milli maraqlarımızı qoruyuruq və mümkün olan riskləri azaldırıq. Və bizim xarici siyasətimiz məhz milli maraqlar üzərində qurulub. Milli maraqlar nəyi diktə edirsə, biz xarici siyasətdə onu da etməliyik və edirik. Və deyə bilərəm ki, buna müvəffəq olmuşuq. Biz bu coğrafiyada yaşayırıq, bu regionda yaşayırıq və əlbəttə ki, qonşularla əlaqələrimiz xüsusi əhəmiyyət daşıyır. Hər bir ölkə üçün. Mən hesab edirəm ki, hər bir ölkə istəyər ki, onun qonşuluğunda dost bir ölkə olsun. Və biz son illər ərzində bütün qonşularla, təbii ki, Ermənistan istisna olmaqla, dostluq münasibətlərimizi daha da gücləndirmişik. Yeni səviyyə qaldırmışıq. Həm iki tərəfli formatda, həm bizim təşəbbüsümüzlə, qonşularla üç tərəfli və hətta dörd tərəfli əməkdaşlıq formatı artıq mövcuddur. Və onu da bildirməliyəm ki, bunun təşəbbüskarı da Azərbaycandır. Qonşularla yaxşı münasibətlər olmadan biz öz enerji nəqliyyat layihələrimizi icra edə bilərdik mi? Əlbəttə ki, yox. Mən qeyd elədim ki, bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrilir. Qonşularsız buna biz nail ola bilərdik mi? Əlbəttə ki, yox. Və nəinki yaxın qonşularımızla. Biz daha böyük coğrafiyanı əhatə edən əməkdaşlıq formatı yaradırıq. Və məhz bu əməkdaşlıq formatı imkan verir ki, biz öz nəhəng transmilli layihələrimizi uğurla və vaxtı-vaxtında icra edək. Ona görə bu bizim üçün strateji əhəmiyyət daşıyan bir yanaşmadır və mən şadam ki, bugün qonşularımızla bizim əlaqələrimiz dostluq, mehriban qonşuluq, əməkdaşlıq üzərində qurulubdur. Və bu əməkdaşlığın çox böyük gələcəyi vardır. Eyni zamanda Azərbaycan müsəlman aləminin bir parçasıdır və müsəlman ölkələri ilə əlaqələr bizim üçün xüsusi əhəmiyyət daşıyır. Onu da bildirməliyəm ki, beynəlxalq təşkilatlarda bizi ən çox dəstəkləyən müsəlman ölkələridir və İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Azərbaycan çox müsbət rol oynayır və bu rol yüksək qiymətləndirilir. Müsəlman aləmində bilirsiniz ki, bəzi ölkələr bir-biri ilə hələ ki, lazımi səviyyədə yumuşaq desək, əlaqələr qura bilməmişlər. Ancaq Azərbaycan bu ziddiyyətlərin azaldılmasında öz rolunu oynayır və bu rol yüksək qiymətləndirilir. Təsadüfi deyil ki, İslam Əməkdaşlıq Təşkilatının rəhbərləri Azərbaycanın rolunu çox yüksək qiymətləndirirlər. Biz İslam həmrəliyinin güclənməsinə böyük tövbə veririk. Bakıda İslam həmrəli oyunlarının keçirilməsi sadəcə bir idman yarışı deyildi. Bu, bütün müsəlman ölkələrinin gənclərini, idmançılarını
bir araya gətirən bir dostluq bayramı idi. Bir həmrəylik bayramı idi. Və bu oyunların yüksək səviyyədə keçirilməsi əlbəttə ki, müsəlman aləmində bizim rolumuzu daha da gücləndirdi. Ona görə xarici siyasətimizin önəmli istiqaməti müsəlman ölkələri ilə əməkdaşlıqla bağlıdır. Və eyni zamanda Azərbaycan Avropa İttifaqı ilə sıx əlaqələr qurub, Avropa İttifaqına üzv olan 9 ölkə ilə strateji tərəfdaşlıq haqqında sənədlər imzalanıb Avropa İttifaqının 1/3 hissəsi ilə. Və keçən il Avropa Komissiyası ilə Azərbaycan arasında tərəfdaşlığın prioritetləri sənədi imzalanmışdır. Bu, çox ciddi sənəddir. Bir çox məsələləri əhatə edir. O cümlədən münaqişə ilə bağlı ölkəmizin ərazi bütövlüyü, suverenliyi, sərhədlərimizin toxunulmazlığı haqqında açıq-aydın dəstək göstərilir. Bu, böyük diplomatik uğurumuzdur. Bu, xarici siyasətimizin yəni, əsas istiqamətləridir. Biz qoşulmama hərəkatının üzvüyük. Bir neçə il bundan əvvəl üzv olmuşuq, amma dərhal qoşulmama hərəkatı BMT-dən sonra ikinci böyük təşkilatdır. Münaqişə ilə bağlı çox ədalətli qətnamə qəbul etmişdir və biz qoşulmama hərəkatına sədri edəcəyik. Yəni, bizim beynəlxalq nüfuzumuz artır. Biz 155 ölkənin dəstəyi ilə BMT Təhlükəsizlik Şurasına üzv seçilmişik. Yəni, bu çətin bir mübarizədə. 16 turdan sonra biz buna nail ola bilmişik. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, bizə inam var, rəğbət var. Bizim müstəqil siyasətimizə dəstək var. Azərbaycan dünyada bugün çox etibarlı tərəfdaş kimi tanınır və tərəfdaşlar bilirlər ki, bizim sözümüzün imzamız qədər qüvvəsi var, dəyəri var. Ona görə xarici siyasətlə bağlı hesab edirəm ki, aparılan işlər təqdirə layiqdir və xarici siyasət daxili siyasətin məntiqi davamıdır və ümid edirəm ki, bundan sonra da biz bu istiqamətdə uğurlar yolu ilə gedəcəyik. Və elə məntiqi davam olaraq mən Azərbaycanın daxili siyasəti barədə də soruşmaq istəyirəm, cənab prezident. Nəinki Qafqazda, MDB-də, Avropada, hətta mən dünyada ikinci Azərbaycan kimi sabit, əminaman bir ölkə tanımıram ki, harada ki dinlər və dillər, dünyanın bütün dinləri və dilləri normal ünsiyyətdə olsunlar. Necə nail olursunuz buna? Bilirsiniz, yəqin ki, bunun da bir çox səbəbləri var. Xüsusilə son illər ərzində ki, dünyada, bizim regionumuzda, MDB məkanında, yaxın şərqdə, Avropada vəziyyət gərginləşir. Biz bunu gündəlik formatda televiziyadan başqa kütləvi informasiya vasitələrindən görürük, izləyirik. Münaqişələr, qanlı toqquşmalar, müharibələr alovlanır. Milyonlarla yeni köçkün dalğası yaranır. Ölkələr arasındakı ziddiyyətlər kəskinləşir. Müttəfiqlər arasındakı münasibətlər pozulur. Yəni, biz dünyanın müxtəlif yerlərində bunu görürük. Təhdidlər artır, risklər artır. Və bütün bu mənfi mənzərə fonunda əlbəttə ki, Azərbaycanın tutduğu mövqe daha da böyük maraq doğurur, daha da böyük rəğbət qazandırır özünə. Çünki sabitlik dövründə belə gələ bilər ki, elə hər yerdə elə sabitlikdir. Amma bugün qeyd etdiyiniz kimi Azərbaycan sabitlik məkanıdır bu coğrafiyada. Və bunun bir çox səbəbləri var. İlk növbədə hesab edirəm ki, bizim düzgün siyasətimiz. Digər tərəfdən Azərbaycanda yaşayan bütün xalqların, bütün konfessiyaların bir ailə kimi yaşaması. Azərbaycanda dini, milli zəmində heç vaxt ayrı seçkiliyin olmaması və bu həm bizim siyasətimizdir, həm də ki, xalqdan gələn bir niyyətdir, bir təşəbbüsdür, bir sifarişdir. Və eyni zamanda aparılan işlərə xalq tərəfindən göstərilən dəstək. Əsas səbəblər məncə bundan ibarətdir.
xalq iqtidar birliyi hər bir ölkənin inkişafı üçün əsas şərtdir və sabitliyin qorunmasının təminatçısı Azərbaycan xalqıdır. Və son prezident seçkilərində mənə göstərilən böyük etimad, bax, dediyim sözlərin məntiqi sübutudur. Sabitlik olmayan yerdə ölkələr dağılır, insanlar əziyyət çəkir, fəlakətlər baş verir. Biz bunu yaxın tarixdə görürük. Ona görə Azərbaycanda sabitliyin möhkəmləndirilməsi hər bir vətəndaşın işi olmalıdır. İlk növbədə dövlətin və hər bir vətəndaşın. Və mən çox şadam ki, bugün dünyada Azərbaycan sabitlik adası kimi tanınır. Bu bizim böyük üstünlüyümüzdür. Bu bizə imkan verir ki, Azərbaycan uğurla islahatlar yolu ilə getsin. Bizə imkan verir ki, öz iqtisadi imkanlarımızdan istifadə edib xalqımızın rifah halının yaxşılaşmasına yönəlmiş növbəti addımlar atılsın. Bizə imkan verir ki, Azərbaycan xalqı bundan sonra da sülh və əminəmanlıq şəraitində yaşasın. Cənab Prezident, təşəkkür edirəm. Səxavətlə vaxt ayırdınız bizə, suallarımıza cavab verdiniz. Minnətdaram bütün Azərbaycan mətbuatı və mediası adına. Sağ olun. Çox sağ olun, Cənab Prezident. Sağ olun.